Bismillah. Bürclərin 13 yanvara ən düz pul proqnozu. Qoç, ani qazanc şansı var, amma riskli sərmayədən uzaq durun. Buğa, pul axını açılır, gözlənilməz gəlir və ya ödəniş mümkündür. Əkizlər, kiçik amma sevindirici qazanc görünür. Razılaşmalar faydalıdır. Xərçəng, gecikmiş pul gələ bilər. Borc vermək üçün uyğun gün deyil. Şir, gəlir var, xərclər də arta bilər. Büdcəni qoruyun. Qız, maliyyə planlaması uğurludur. Sabit qazanc əldə edəcəksiniz. Tərəzi, ortaqlıqdan və ya dəstəkdən pul gəlir. Əqrəb, pulda risk etməyin. Gizli xərclər çıxa bilər. Oxatan, şanslı gündür. Bonus, hədiyyə və ya əlavə gəlir mümkündür. Oğlaq, əmək haqqı və ya işlə bağlı maddi rahatlama var. Dolça, gözlənilməz qazanc və ya yeni maliyyə ideyası ortaya çıxa bilər. Balıq, pul gəlir, amma tez xərclənə bilər. Ehtiyatlı olun.